Parlamentin son iclasında Siyavuş Novruzov hər kəsin siyasi mübarizədə söyüş ritorikasına üstünlük verən şəxslərə cavab verməyə çağırıb. Stat, biz addımızı geri qoyduqca bunlar bir az da gəlirlər buradakıların üzərinə. Dövlətimizin baş qurucusu haqqında olmazın təhqir ifadələrini yağdırırlar. Biz niyə susmalıyıq? Biz niyə bunların cavabını verməməliyik? Bir qrup hesab edir ki, biz onların səviyyəsinə düşməməliyik. Mən bu mahnını 20 ildir bu parlamentdə eşidirəm. Söz demək istəmir, ona görə də bu bəhanə ilə sözün altından çıxmağa çalışır. Burada oturan deputatların hər birini təhqir edirlər. Ölkənin ziyalısı da, alimi də, deputatı da bunların cavabını verməlidir. Hər kəs öz prezidentini, ümumi liderini qorumalıdır. Biz bunları başlı-başına buraxmışıq. Bunlar nə milli azadlıq hərəkatında, nə Azərbaycan torpaqlarının müdafiəsi uğrunda gedən döyüşlərdə, nə xalqın taleküylü məsələlərinin həllinə qatılıblar, nə ictimai-siyasi həyatda olublar. Müxtəlif ölkələrdə müxtəlif adlar altında orada-burdan pul alıb Azərbaycana qarşı təxribatlarla məşğuldurlar.